Sujetimizin qəhrəmanı 32 yaşlı Ramin Əliyev ixtisasla şərqşünas olmasına baxmayaraq, tarixə marağı olduğundan 7 il bundan əvvəl Salyanda vaxtilə şəhər və yaşayış məntəqəsi kimi mövcud olmuş əraziləri qarış-qarış gəzərək maddi mədəniyyət nümunələrini toplamağa başlayıb. Qədim mədəniyyət nümunələrinin yaşını, hansı dövrə aid olduğunu isə Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun əməkdaşlarının köməyi ilə öyrənib. Ərazidən gördüyünüz kimi naxışlı, boyalı, müxtəlif saxsıqa parçaları, hətta indiki dövrə qədər gəlib çatmış evlərin qalıqları da günümüzə qədər gəlib çatmışdı. Ramin Əliyev Qırxçıraq, Kürsəngi, Marışlı, Noxudlu və digər yaşayış yerlərindən tapdığı qədim əşya və sikkə pulların xeyli hissəsini rayonun Əli bəy Hüseynzadə adına Tarix Diyarşünaslıq Muzeyinə təhvil verib. Ümumilikdə 7 ildir ki, 200-dən çox eksponatı öz evində qoruyaraq saxlayır. İnşallah gələcək fikrim onun ki, bunların sayını çoxaldım və çoxaltdıqdan sonra özüm şəxsi muzey açmaq fikrim var. Salyana gələn turistlərə də Salyanın tarixi haqqında dolğun məlumat vermək üçün. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Salyan.